Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunur. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Kommunal və kombi xətləri çəkilib. Kanalizasiya sistemi mərkəzidir. Yerləşdiyi yer Sabunçu rayon Yeni Romanı qəsəbəsidir. Hündür yerdə yerləşir. Ətrafı da tam yaşayışdır. Akasiya şadlıq evindən aşağıda yerləşir. Evin fasadı qabançıq daşlarından üzlənib, həyətə girişdə sağ tərəfdə besedkası da var. Həyət qapısı elektronludur. Ağac və güllər də əkilibdir. Sağ tərəfdən evin arxasına keçid var və buradan da digər yardımcı otaqlara keçid var. Hansı ki, bu otaqlarda təmir olunsa, ümumi 7 otaq olacaq. Daxil olaq evə. Və pilləkanın alt hissəsində həyət üçün sanitar qovşağı da var. Daxil olduq evə, bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır, tavan hündürlüyü 3.20-dir, polu laminatdır. Sol tərəfdə buna otağı yerləşir. Pəncərəsi həyətə baxır, vitraj pəncərədir. Ölçüsü 4.7-yə inşa olunubdur. Evin qiyməti 145 min manat, real alıcıya endirim mümkündür. Sol tərəfdə hamam və sanitar qovşaq ikisi birlikdə. Aksesuarlar da quraşdırılıb hazırdır. Dəhlizin sonunda solda bir yataq otağı. Sağda ikinci otaq. Bura üçüncü yataq otağı və girişdə dəhlizdən sağda isə mətbəx yerləşir. Pəncərə səyətə baxır. Evin qiyməti 145 min manat, real alıcıya indirim mümkündür. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Yeni Romanı qəsəbəsində 2 sot yarım torpaq sahəsində 4 otaq həyət evi satılır. Sənəd torpağın çıxarışıdır, evə də çıxarış almaq olar. Qiymət 145 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.